Ötən gecə Yevlax rayonu ərazisində ağır yol qəzası baş verib. Qaraoğlan kəndi ərazisində Şəki rayonunun Böyük Dəhnə kənd sakini 1996-cı il təvəllüdlü Elnur Şubayoğlu Abdullayevin idarə etdiyi Opel markalı avtomobil Mercedes markalı yük maşınına çırpılıb. Nəticədə 28 yaşlı Elnur Abdullayev aldığı ağır xəsarətlərdən dünyasını dəyişib. Yaxınlarının sözlərinə görə Elnur Abdullayev nişanlı imiş və Şəkiyə toyu ilə əlaqədar gedirmiş. Sabah cütlüyün qız toyu keçiriləcəkmiş. Qeyd edək ki, o, dərman satışı firmalarından birində satış müdiri vəzifəsində çalışırmış. Faktla bağlı cinayət işi açılıb, araşdırma aparılır.